Guillain-Barré sindromu autoimmun poliradikuloneuropatiyaların heterogen qrupudur və hissi, hərəki və avtonom sinirləri cəlb edir. Bu sindrom sürətli proqressivləşən iflicin ən sıx rast gəlinən səbəbidir. Halların əksəriyyəti bu sindrom baş vermədən 1-3 həftə əvvəl yuxarı tənəffüs yollarının infeksiyaları və ya diareya ilə təzahür olunur. Bu sindromun klasik təzahürü simmetrik qalxan əzələ parezi və ya iflici, arefleksiya və ya hiporefleksiya şəklində təzahür olunur. Bu sindromun bir neçə subtipi təsvir olunmuşdur. 1. Kəskin inflamator demiyelinasiya edən poliradikuloneuropatiya. 2. Aksonal subtiplər, yəni kəskin motor aksonal neuropatiya, Kitay paralitik sindromu, regional Guillain-Barré sindromları, məsələn Miller-Fisher variantı, polineuritis cranialis. Bu sindromun diaqnozu, klinik şikayətlər, beyin onurğa beyni mayesi analizi və elektrofizioloji kriteriyaların kombinasiyası əsasında qoyulur. Onurğanın MRT müayinəsini etməkdə məqsəd, poliradikulopatiyanın digər səbəblərini, məsələn, transvers miyelit və kompresiyanı inkar etməkdən ötürüdür. Bu sindromda tipik tapıntılara medulyar konus səthinin qalınlaşması və kontrastlanması, kauda ekoina sinir köksüklərinin kontrastlanması aiddir. Guillain-Barré sindromunda ən sıx rast gəlinən kontrastlanma yeri ön sinir köksükləri hesab olunur. Lakin arxa sinir köksüklərinin kontrastlanması da qeydə alınmışdır. Beyində 7-ci kəllə siniri, yəni fasial nerv, ən çox cəlb olunan kəllə siniridir. Xəstəlik damar daxili immunoqlobulinlər ilə və ya plazmaforez ilə müalicə olunur.